Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatı və Sumqayıt Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə şəhərimizin 70 illiyinə həsr olunmuş silsilə tədbirləri davam edir. Azər İşıq Açıq Səhmdar Cəmiyyətində toplantı olub. Toplantıda Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin xidmətlər şöbəsinin rəisi Əyyar Qasımov çıxış edərək tədbiri açıq elan edib. O Sumqayıtda aparılan abadlıq quruculuq işlərindən danışaraq şəhərimizin gözəlləşməsini xüsusi vurğulayıb. Daha sonra Sumqayıt Şəhər Azər İşıq Səhmdar Cəmiyyətinin rəisi İlçin Aliyev çıxış edib. İlçin Aliyev möhtərəm prezidentimiz İlham Əliyevin Sumqayıta və Sumqayıtlara göstərdiyi diqqət və qayğıdan danışıb. İlham Əliyevin bütün sahələrə olduğu kimi energetika sahəsinə də diqqət və qayğısı yüksəkdir. Natiqlər Arzuman İsmayılov, Mirağa Qasımov hər biri öz çıxışlarında şəhərimizdə yeni tikilən binalardan, aparılan yenidən qurma əbadlıq işlərindən danışıblar. Doğrudan da bugün şəhərimizdə görülən işlər göz qabağındadır. Bugün kollektivin iştirakı ilə keçirilən bu tədbir onu göstərirdi ki, nəinki energetika, bütün sahələrdə irəliləyişlər sürətlə davam edir. Odur ki, belə maarifləndirici tədbirlərin silsilə olaraq keçirilməsi tədqirə layiq hal kimi qiymətləndirilib. Şəhərimizin gözəlləşməsi, abad vəziyyətə gəlməsi, elm mədəniyyətin inkişafı, bunlar hamısı Sumqayıtın uğurlarından xəbər verir. Son illərdə energetika sahəsində irəliləyişlər, əhalinin energetika sahəsindən razılığı onu göstərir ki, doğrudan da hər kəs öz sahəsinə həvəslə yanaşır. Bütün idarə və müəssisələrdə keçirilən toplantılar, görülən işlər hər biri Sumqayıt şəhərinin bundan sonra da qabaqcıl şəhərlər sırasında olması üçün bir təkandır. Bugünkü tədbir bir daha sübut etdi ki, kollektiv şəkildə işləmək, səy göstərmək, uğura aparan bir yol deməkdir. Bu yolu uğurla və həvəslə addımlamaq üçün səylə çalışmalı, öz işimizə həvəslə yanaşmalıyıq. Uğurların bol olsun, gözəl Sumqayıtım. Cəmilə Nəsirqızı, Firzad Gözəlov, Dünya TV.